Salam, hər vaxtınız xeyir dəyərli müştərilərimiz. Sizə super təklifim var. 3 otaqlı, 4-cü mərtəbədə. Mənzilimiz yeni təmirdən çıxıb. Mənzilimizin dizaynı çox gözəldir də, rəng seçimləri həqiqətən əladır. Mənzilimizin girişi, koridorumuz genişdir. Qapıdan girən kimi solda paltar şkafçı yığmağa yer var. Sanitar qovşağımız, bu bir yataq otağıdır, ikinci yataq otağı, dəyərli müştərilərimiz, qonaq otağımız supermarketin binasında. Qupça var. Qupça hal-hazırda əlimizdədir. Dəyərli müştərilər, qonaq otağımız tək elə 28 kvadrat metrdir. Qonaq otağımızdan balkonumuz var. Balkonun amma həqiqətən şəbətlə əla yığıblar. İndi isə keçirik mətbəximizə. Mətbəximiz, dəyərli müştərilərimiz, mənzilimizin qarşısında həyət evləridir. Yeni təmirdən çıxıb. Yeni təmirdən çıxan mənzil bilirsiniz də, ən azından 15 min qabağa düşürsünüz. Ən azından 20 il əl vurmursan da mənzilə. Mətbəximizin yerləşmə yeri əla. Qonaq otağımız, qonaq otağından balkonumuz var. Kombi sisteminin xəttləri hamısı oradan yığılıb. 5 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 73 kvadrat metr. Start qiymətimiz 104 min manatdır. İndi isə keçirik yataq otağına. Bu bir yataq otağımızdır. Qarşısında həyət evlərdir. İndi isə keçirik ikinci yataq otağımızı da göstərək. Bu da ikinci yataq otağımızdır. Masazırda Qurtuluş Yaşayış Kompleksində şəhərcinin tam mərkəzində yerləşir. Məktəblə bağçanın ara məsafəsi maksimum 150 metr. Bu da sanitar qovşağımızdır. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.